Mən adım Kərim Fəsədbek. Mən Şudata Oku Mərkəzində web dasturlaş kursunda oxuyumam. Bu yönləşin təhəlləşdən məqsəd mən də əvvəldən qızıqışıbədi ki, şu dostum maslahat verdi. Şimdi data oku mərkəzi bu açılqanlıqını ki, mən bir yerə okuşa geldim. Datada gəməsimin aldığım bunun dərəcədə bilim alıb biləməndə boylamadım. Bir də qısqa müddətdə şimdi yaxşı bilim örgətdə gəldim. Mənə bu soha gəlişimdə atanam qarşılık görsətməyən, mənə əksincə kollab-kollağın. Damla Muzaffər Bey Sabirov dərslərini professional dərəcədə ödədi. Yanındakı kurslaşlarım bu da, nələrimiz, atnaşiyyələrimiz Allah dərəcədə. Bir əgəməsini aldın, web dasturlaş boyunca bilimim yox idi. Gəgənlə iki gün azı web dasturlaş boyunca anca bilimim var. Motivasiya da şu bilgi yetistən, Steve Jobs'dan motivasiya alaman şulanı gəpindən motivasiya videolarını görüb motivasiya alaman. Gələcəkdə maqsadım şu web dasturlaş, dasturçu boyunca yaxşı mütəxəssis olub şu sahada işləş. Həyatdakı şiarım, qoyğan maqsaddan heç qaçan arxaya çəkinməsin.